Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Büyükləri bilirsiniz ki, İlham Əliyev əyninə hərbi forma giyinərək gedib obyekt açmağa. Bu insan həqiqətən də dibildir. Bəyəm, bu bilmir ki, hərbi formanı giyinib elə yerlərə getmək olmaz. Hərbi formanı əyninə giyinmirsən, get Qarabağa, get əskərlərimizin yanına, get əlinə silah al. Ay dibil, ay vətən xaini, nə vaxta kimi rusların köləsi olacaqsan? Sən bir rusun köpəyisən və bugünlərdə Azərbaycan xalqını aclıq səfalət içində yaşadırsan və evladlarına yığdığın milyonlar, milyardlar, onlar hamısı sizin burnunuzdan piltə-piltə gələcək. Elə bilməyin ki, siz onları sağ-salamat yiyəcəksiniz. Heç bir evlad acısı ilə heç vaxt sevinməmişəm. Amma Allah Taala sənin bir qızını və bir oğlunu həqiqətən də bədbəxt yaradıb. Oğlun xəstədir, qızın isə narkomaniyaya qurşanıb neçə illərdir. Hamısı bu Azərbaycan xalqının ahunaləsidir və bugünləri də əyninə paltar giymişsən, hərbi formanı gedib obyekt açmağa. Kül sənin başına. Bugünləri insanlara Qarabağ lazımdır, öz torpaqlarına qaytarmaq lazımdır. Amma sən klonluq edirsən. Həqiqətən də sən klonsan. Bilirsən niyə? Çünki Azərbaycan xalqını neçə ildir oynadırsan. Əziz Azərbaycanlılar, İlham Əliyevdən bizə Ali Baş Komandan olmaz. İlham Əliyev vətən xainidir. Azərbaycanda neçə-neçə ailələri dağıdıb, neçə-neçə insanları günahsız yerə həbs elətdirib və Azərbaycanda 200-dən artıq siyasi məhbus var və bugünləri həmən o siyasi məhbuslar işgəncə altındadırlar. İndi özünüz oturun fikirləşin, sizə bu dibil lazımdır mı?